Bala yarası. Ağayev Cavidan Mirzə Ağa oğluna ithaf olunur. 19 yaş nədir ki? Ay mənim balam. Bu yaşda heç şəhid olmaq mı olur? Sənin bir gözəli sevmək vaxtın idi. Bu qədər vətəni sevmək mi olur? Üz-üzə gələndə atam dinməzdi. Arxanca gülərdi, ay dəcəl deyib. Oğlunun xətrinə ana dəyməzdi. Mənim ay qapqara, ay bircəm deyib. Neçə arzular yarımçıq qaldı. Neçə ümidləri soldu onların. Gəlin gözləyərkən bir ata, ana, fələk balasını çaldı onların. Son dəfə anayla danışıb oğul dedi ki, qələbə çox yaxındadır. Cavidan bilmirdi. Ölüm ömrünün sabaha açılan qapısındadır. Son dəfə yarının gözünə baxıb dedi ki, deyəsən bu son görüşdür. Əllərindən tutub biraz dayandı. Cavidan onun üçün qəribsənmişdi. Döyüşdə bir addım geri qalmazdı. Öndə igid kimi gedərdi hər vaxt. Desələr, dostuna bir kömək elə, bəlkə də gözünü verərdi, valla. İndi atasının belə eləyib. İndi anasının gözü yaşlıdır. Bu cavan balamız şəhid olandan cənnətdə imamlar yol yoldaşıdır. Başını dik saxla, şəhid anası. Qürurla sən geri, şəhid atası. Oğlun vətən üçün qurban getsə də, bilirəm, bilirəm, sağalmır bala yarası.